Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən il meyxana aləminin ən məşhur simalarından olan Rəşad Dağlının həbs edilməsi pərəstişkarları və meyxana sevərləri arasında dərin kədərlə qarşılandı. Şəxsi münasibət zəminində qonşusu İskəndər adlı şəxsi psaqlayaraq qətlə yetirdiyi üçün həbs edilən məşhur meyxanaçının səhhəti və cinayət işinin proseduru ilə bağlı xəbərlər insanlar arasında yetərincə maraq doğurur. Referans az saytı Rəşad Dağlının hazırki durumunu öyrənmək üçün meyxanaçının qohumu jurnalist Könül Aypara'dan məlumat alıb. Könül xanım Rəşad Dağlının səhhətinin normal olduğunu bildirib. Hazırda Rəşadın səhhəti normaldır, düzdür. Azadlıqdan məhrum edilən hər bir məhkum kimi onun da vəziyyəti az çox hər kəsə məlumdur. Amma çox şükür səhhətində ciddi problem və ya xəstəlik yoxdur. İstintak prosesinin gedişinə gəlincə isə bu tam qapalı aparılır və bizim də məlumatımız yoxdur. Əlbəttə ki, bütün cinayət törətmiş şəxslər kimi Rəşad da bunun cəzasını çəkəcək. İlkin olaraq 4 ay həbs qəti imkan tədbiri seçilmişdir. Artıq onun 2 ay geridə qalıb. Konkret nəsə demək üçün 2 ay sonranı gözləməliyik. Mövzu ilə bağlı hüquqşünas Cavanşir Seydov bildirib ki, hazırki vəziyyətdə istintak prosesinin daha da uzanacağını düşünür. Bir hüquqşünas kimi deyə bilərəm ki, Rəşad Dağlı cinayətinin istintak prosesi uzana bilər. Baş verən hadisə ağır cinayət olduğu üçün istintak prosesi 4 aydan daha uzun müddət davam edə bilər. Yəni, proses uzana bilər. Hüquqşünas həmsinin meyxanasının may ayında baş tutacaq qızıl amnistiyaya düşmə ehtimali ilə bağlı isə bunun real olmadığını deyib. Rəşad Dağlının amnistiyaya düşməsi üçün ilk öncə istintak prosesi yekunlaşmalı və məhkəmənin yekun qərarı olmalıdır. Lakin Rəşad bəyin prosesində bir real görünmür. Yəqin ki, istintak müddəti uzanacaq. Onun may ayında baş tutacaq amnistiyaya düşməsini ehtimal etmirəm.